əgər Ermənistan ərazisindən Azərbaycan mövqelərinə, Azərbaycan kəndlərinə atəş açılarsa, təbii ki, biz adekvat cavab verəcəyik və veririk. Bunu Azərbaycan Respublikasının prezidenti İlham Əliyev 2013-cü ilin 13-də Təhlükəsizlik Şurasının iclasında çıxışı zamanı deyib. Ermənistan saxta məlumat uydurub dövlət sərhədinə xüsusi diqqətin cəlb edilməsi üçün əlindən gələni edir. Dünənki təxribat bu çirkin siyasətin növbəti təzahürüdür. Hesab edirəm ki, bu təxribatın digər səbəbi son vaxtlarda Azərbaycanın beynəlxalq arenada çox böyük uğurlara imza atmasıdır, deyə dövlət başçısı çıxışına əlavə edib. Prezident bildirib ki, Ermənistan tərəfinin bütün cəhdləri iflasa uğradı. Azərbaycan öz dövlət sərhədini qorudu. Dövlət başçısı bildirib ki, Ermənistan əsgərləri 1 santimetr belə Azərbaycan torpağına keçə bilməyib.